Bugün mən sizə sizin öz reallığınızı yaratmağınıza mane olan şeylərdən danışacağam və necə cəmi bir neçə söz bunu düzəldə bilər. Deməli, ondan başlayayım ki, bizim fikirlərimiz doğrudan da bizim həyatımızda hadisələr yaradır. Amma hər adam bilmir ki, bu fikirlər nə qədər təsirlidir. Biz demək olar ki, həyatımızın hər bir saniyəsini yaradırıq. Öz beynimizdə dəfələrlə düşündüyümüz fikirlər gec ya tez öz formasını alır. Amma həyata sizin təkcə indi düşündüyünüz düşüncələr deyil, həm də şuur altında yerləşən gizli inandığınız fikirlər də keçir. Belə sayılır ki, orada insanın ən çox düşündüyü fikirləri var və onlar sizin şuurlu şəkildə olan düşüncələrinizdən asılı deyillər. Və səbəbi də sizin şuur altınızda gizlənir. Harda ki, sizin özünüzü inandırdığınız ya inandırmaq istədiyiniz fikirlər yatır. Məsələn, istədiyin insanı tapmaq çox gəlizdir. Bu çox nadir halda olur ki, sən sırf istədiyin insanı tapasan. Ya da siz arzunuzda olan işə qəbul olmağa gedirsiniz, ancaq sizi götürmürlər. Çünki sizdə elə his var ki, bunun üçün çox çalışmalısınız. Sübut etməlisiniz ki, siz bu işin peşəkarısınız, ancaq belə uğur əldə edə bilərsiniz. Və buna görə də həmişə cavab olaraq həmən şeyi alasınız. Sizə doğrudan da həddindən artıq güc sərf etmək lazım olacaq arzunuzu həyata keçirmək üçün. Və mən sizə sir açacağım. Hələ fakt deyil ki, bu sizdə alınacaq. Çünki siz şuur altınızda əminsiniz ki, bütün dünya sanki sizə qarşıdır. Əgər sizin həqiqətən daxili qavrayışınız bunlar üzərində qurulubsa, dünya ilə mübarizə aparmaq lazımdır, hər şey çətin əldə olunur və s. Onda sizin reallığınız 100% buna uyğun olacaq. Ona görə də ilk öncə bütün başlayanlar şuurlu şəkildə öz daxilində olan gizli yerləşən bu fikirləri rahat tapmağı öyrənirlər. Sizin həyatınızda bütün sahələrdə hər şeyin uğurlu olması və arzularınızın rahat həyata keçməsi üçün mən sizə təklif edirəm ki, şuur altınıza bir neçə sözü yeridəsiniz. Bütün dünya məni xoş qarşılayır. Bu yeni pozitiv fikirdir və tam olaraq adi insanın həyat qavrayışını 180 dərəcə dəyişir. Hansı ki, düşünməyə öyrəşib ki, həyatda hər şey çətindir və hər şey ona əks gəlir. Dostlar, dünya konkret insanlar, şirkətlər və fiziki güclərlə hərəkət edir. Buna görə də elə bu dəqiqə özünüzü düzgün olaraq həyata quraşdırın. Sizi yeni vəzifənizdə arzuladığınız şirkətdə gözləyirlər, sizi götürmək istəyirlər. Onlar yeni əməkdaş axtarırlar, eynilə sizin kimi. Sizdə hər şey alınacaq. Bu andan etibarən bütün dünya sizinlə dostdur, düşmən deyil. Bu o deməkdir ki, hər bir istədiyiniz şeydə həyat sizə onu verəcək, gec ya tez. Məsələn, istədiyiniz insanı tapmaq istəyirsinizsə, həyat hər gün qarşınıza sizə yaxın ola biləcək adamı çıxardacaq. Siz görəcəksiniz ki, bu bir neçə söz sizin istəklərinizi həyata keçirməyə çox kömək olacaq. Ancaq bu o vaxt işləyəcək ki, siz həyatı belə qəbul etməyə başlayasınız. İstəklərinizə və düşündüyünüz fikirlərə heç bir halda şübhəniz olmamalıdır. Öz həyata baxışınızı elə bu dəqiqə dəyişməyə hazırsınızmı? Elədirsə, şərh bölməsində mən başladım. Bundan sonra həyat məni xoş qarşılayır, yazmağı unutmayın. Hər birinizə uğurlar.